Bismillahirrahmanirrahim. Hacı, yenə sizi Allahın salamı ilə salamlayıram və növbəti sualımı vermək istəyərdim sizə. İnternet şəbəkəsində ümumiyyətcə çox suallarla rastlaşırıq biz və Vahabi Sələfi təriqəsinin bizə yönətdiyi iddiaya əsasən deyirlər ki, əgər Əbu Bəkir, Ömər və Osman bizim dediklərimizə görə və onların iddiasına görə pis insan idilarsa, niyə Əli əleyhissalam öz evlatlarının adını həmin bu üç şəxsin adından adlandırıbdır? Allah razı olsun. Bismillahirrahmanirrahim. Və bihi nəstəin. Və sallallahu alə seyyidinə Muhammedin və alihi tahirin. Və lə'nud daim alə ədaihim əcmain. Min el-evvelin ve'l-ahirin amin ya rabbel alamin amma ba'd. Evvela biz bu məsələni araşdıranda bir neçə nöqtəyə diqqət eləyək. Ad qoymaq məsələsinə. Bilirsiniz, bunlar o ataların bir sözü var, deyir meymun suda boğulanda balasını da ayağın altına qoyur. Bunlar həmin o üç nəfərin insanlara haqqaniyyətini sübut eləməkdən ötək ki, bunlar yaxşı adam olublar, bunlar düzgün adam olublar, bunlar hər bir yola baş vururlar, hər yola. Və o yollardan biri də bunların, onları insanlara sevdirmək üçün, o yollardan biri də bunların o baş vurduğu hilə yollarından biri də budur ki, bugünkü dövrümüzün, müasir dövrümüzün insanlarını bu hilə ilə allatmaq istəyirlər ki, Əli oğlanlarının adını Əbu Bəkir, Ömər, Osman qoyub ona görə ki, bunları çox istəyirdi. Bunlar bunun özü bir hilədir. Amma biz Allahın izni ilə, necə ki Allah da Quran-ı Kərimdə buyurur ki, innahum yakiduna kayda, onlar hilə işlədirlər və ana akidu kayda, mən də onların hilələrini öz başlarında çatdıracağam. İndi biz də Allahın izni ilə o hilələri puç eləmək üçün elə onların öz kitablarından, hansı ki mötəbər bir kitablarıdır, həmin kitabdan onların hilələrini Allahın izni ilə puç eləyəcəyik. Kitab nə kitabıdır? Əl-Kitabul İsabə. İsabə kitabıdır. Kitabın müəllifi İbni Həcər Əsqəlani. Özü də bu Vahabi xəttində olan alimlərdəndir. Biri var o dediyimiz kimi sünni xəttində olan alimlərdən olsun. Məsələ Cəlaləddin Suyuti kimi. Cəlaləddin Suyuti deyəndə deyilə Cəlaləddin nədir ki, gətdikləri hədislərdən nə ola. Vahabilər Cəlaləddin Suyuti kimi alimlərə belə deyirlər. Amma mən yəni onlarla həmişə danışanda ümumiyyətlə təbliğdə bir neçə məsələ var ki, gələk onu bizim qardaşlarımız bilsin. Vahabi ilə, hər hansı bir məzhəblə, dinlə, təriqətlə danışanda ona öz dəlillərini gətirmə. Niyə? Çünki sənin gətirdiyin dəlillər onun yanında hüccət deyil. Məsələ, əhl-i sünnə ilə danışanda sən elə bir dəlillər cəm eləyib toplamalısan ki, o əhl-i sünnənin öz qaynaqlarında mövcud olsun. Sən həmçinin bir hansısa bir şiə qardaşınla nəyisə bəhs eləyəndə ona əhl-i sünnədən dəlil gətirmə. Özünün şiə kitablarında olan hədislərlə ona iddianı isbat eləməyə çalış. Həmçinin qardaşlarımıza, bizim böyüklərimiz bizə tövsiyə elədiyi kimi, ustadlarımız bizə tövsiyə elədiyi kimi, bizim də tövsiyəmiz odur ki, Vahabi ilə danışanda ona nə şiədən dəlil gətir, ona nə sünnüdən dəlil gətir. Niyə? Çünki o şiənin də, sünnünün də gətirdiyi dəlilləri nə varır? Şiəni heç ümumiyyətlə qəbul eləmir, sünnədən gələn dəlilləri zəif hesab edir. Hansı ki, sünnədən dəlil gətirir, deyəcək zəifdir, movdu, qondarmadır. Ona görə də bir günləri biz onlarla danışanda hansısa bir mövzunu çalışırıq ki, onların öz xətlərində olan insanlardan istifadə edək ki, daha sözümüz onlara hüccət olsun. Həmin o insanlardan biri də İbni Həcər Əsqalanidir ki, özünün Əl-İsabə kitabında İbni Həcər Əsqalani elə bu mövzunu özü lap belə çılpaqlığından qəşək gətiribdir. Bunlar istəyirlər ki, cəmaata desinlər ki, Əli oğlunun adını Əbu Bəkir qoyubdur. Kimə görə? Ərəblərin birinci xəlifəsi Əbu Bəkirə görə.
Ömer Qoyev Ərəblərin ikinci xəlifəsi Ömərə görə, Osman Qoyev Ərəblərin ikinci xəlifəsi Osmana görə. Bunlar belə deyirlər. Mən onlar yəni Ərəblərin xəlifəsi daha. Onlar nə Allahın, nə də Rəsulun xəlifəsidirlər. Onlar şər'i xəlifə deyirlər. Şər'i xəlifə peyğəmbər və peyğəmbərin əhli beytindən olan 12 dənə imamdır ki, bunu əhli sünnədə də hamısı gətiriblər ki, vəsiyyəti min bədi isnə aşərə xəlifətən, imamən, əmirən, neçə dənə ibarə ilə gəlir. Qardaş, bu söz iddia, vahabilərin iddiası o zaman düz olardı ki, o zaman düz olardı ki, Əbu Bəkir adı ta əvvəl gündən o ad ki, lüğətə ki girib, lüğətə girən gündən sırf Əbu Bəkirə məxsus olaydı, onda zehinə bu söz gələ bilərdi ki, onun adını qoyub. Ömər adı ta əvvəl gündən, lüğətə girən gündən Ömərə qoyulardı. Necə ki, İmam Həsənlə Hüseyn adı kimi. İmam Həsənlə İmam Hüseynin adı Ərəb dünyasında ilk dəfə Allah təbarəkə və taala bu şəxslərə qoyub. Bunlardan qabaq heç bir kəsin adı nə Həsən olub, nə Hüseyn. Necə ki, Yahya əleyhissalamın adı kimi. Allah deyir, bunun adını mən Yahya qoydum Quran-Kərimdə. Bundan əvvəl heç kəs bu adlan adlanmayıb, çağrılmayıbdır. Bugün kim oğlunun adını Hüseyn qoyan kimi, dərhal insanın zehninə gələn nədir? İmam Hüseynin adını qoyub. Hamı deyir, bunun İmam Hüseynə məhəbbəti var. Bir adam evladının adını Əli qoyan kimi, Əli adı da Ərəb dünyasında Əli əleyhissalamdan qabaq heç kimdə olmuyor. Getsinlər, Ərəb dünyasında Həzrət Əlidən qabaq bir dənə Əli adı tapsınlar. İndi bugün bir uşaq, bir adam uşağının adını Əli qoyanda, o saat qıraqdan onu görənin zehninə bu gəlir. Əliyə olan məhəbbətdən qoydu. Niyə? Çünki bu ad birinci səfər kimə qoyulub? Əliyə. Hüseyn qoyanda, Həsən qoyanda qıraqdan bahanın zehninə dərhal bu gəlir ki, İmam Həsənə İmam Hüseynə olan məhəbbətdən qoyubdur. Niyə? Çünki bu ad birinci kimdən başlayıb? Bunlarla başlayıbdır. İndi bir adam şahının adını Yahya qoysa, İnsanın ağlına, zehninə nə gəlir? Bu adam Yahya peyğəmbərə görə qov. Niyə? Çünki Yahya adı ondan başlayıb. Qardaş, axı siz Ərəb qamusuna, Ərəb lüğətinə girin, görün. Bu ad Əbu Bəkirə mi məxsus olur? Birincisi, Əbu Bəkirin adı Əbu Bəkirdir. Əbu Bəkirin əvvəl adı olub Əbdül Uzza. Məkkədə o üç dənə büt var idi. Hübəl, Lat, bir də Uzza. Üç dənə bu bütlərdən birinin adı olub Əbu Bəkirdə. Nə olub? Əbdül Uzza. O Uzza olan bütün qulu. Rasulullah onun o adını çıxartdı, dəyişdi. Dedi, Uzzaya qul olma. Adını qoydu Abdullah. Dedi, Allaha qul ol. Əbu Bəkir onun künyəsidir. Künyə nəyə deyirlər? Kinayə sözündəndir ərəbdində. Adını gizlədərlər ərəblər. Ehtirama xatir və yaxud da elə yeri gələndə təhqirə xatir adını çəkməzlər. Əbu Bəkir onun künyəsidir. Ömər adı, əgər ilk Ömərə qoyulsaydı, onda zehinə gələrdi ki, Əli oğlunun adını Ömər qoyanda buna görə qoyub. Nə tək ki, Həsən, Hüseyn, Əli, Yahya adını deyəndə zehinə nə gəlir? Həmin insanlar zehinə gəlir. İndi siz baxın görün, Peyğəmbər sallallahu aleyhi və alihin neçə dənə Əbu Bəkir adında, neçə dənə Ömər adında, neçə dənə Osman adında Peyğəmbər salavatullahın sahabələri olmuşdu. Özü də nə? Əbu Bəkirdən qabaq, Ömərdən qabaq, Osmandan qabaq İslamı qəbul eləmiş Osmanlar var idi. Həmin İbn Həcər Əsqalani özünün İsabə kitabında gətirir ki, Ömər İbni Əbi Sələmə, Əbi Sələmənin oğlu Ömər, kim olub bu? Bax, bu Ömər kim olub? Rəbibun Nəbi sallallahu aleyhi və alihi və səlləm. Peyğəmbər salavatullahın rəbibi olub. Rəbib nə deməkdir? Ümmü Sələmə ki var, Peyğəmbərimizin həyat yoldaşı, zövcəsi. Ümmü Sələmənin Peyğəmbər alanda həmin bu uşaqla bir yerdə alıbdır. Həmin bu balaca uşaq, Ümmü Sələmənin uşağı. Adı da nədir? Ömər İbni Əbi Sələmə. Əbi Sələmənin oğlu Ömər. Fikir ver, anasının adı Ummu Sələmədir, atasının adı Əbi Sələmədir. Həmin bu uşağın. Rəbibun Nəbi nə deməkdir? Rəbib nəyə deyirlər? Qucağında yekəldən, qucağında böyüyüb boya başa çatdıran. Bu insan Peyğəmbərin oğulluğudur. Əgər Peyğəmbər bir qadını alıbsa körpə ilə, o uşaq Peyğəmbərin nəyə sayılır? Evladlığı sayılır da, düzdür, Peyğəmbərin oğulluğudur. Eyni şey kimi, Zeyd kimi.
Zeyd ki peyğəmbərin oğulluğu var idi. Peyğəmbərin İbn Həcər Əsqalani deyir ki, peyğəmbərin zövcəsi Ümmü Sələmənin bir uşaqla ki gəlmişdi. Uşağın adı nə idi? Ömər. Peyğəmbərə nə idi? Oğulluğu. İndi sən Vahabi və ya da hansısa bir sünnü əlini Quran-ı Kərimə basıb deyə bilərmi ki, and olsun Quranın bu Allahın bu kitabına ki, Əli Ömər İbn Xəttaba görə bu uşağın adını qoyub düş Ömər. Qardaş, peyğəmbərin oğulluğu var. Özü də gözəl bir insan olubdu. Mömin bir insan olubdu həmin bu Ömər İbn Əbi Sələmə. Peyğəmbər sallallahu tərbiyəsi ilə yekəlmiş mömin bir insan olubdu. Bu bir Ömər. Sonra Peyğəmbərin başqa bir səhabəsi. Ömər İbni Əbi Sufyan. Ömər İbni Əbu Sufyan İbni Əbdül Əsəd. Ömər İbni Əbu Sufyan adında bir şəxs. Peyğəmbərimizin səhabəsi olub. Ömər İbni Əbu Sufyan. İkinci səhabə. Ömər İbni Malik İbni Ütbətül Qureyşi Zəhri. Ömər İbni Malik. Qardaş, Ömər Malik oğlu. Bu bir Ömər kimin oğludur? Ömər İbni Hattab. Onun adı Hattab olub. İlk öncə sonra Xattab eləyiblər. Ömər İbni Xattab. Sizin Ömərləriniz Xattab oğludur. Bu Ömərin adı Ömər İbni Malikdir. Sonra Ömər İbni Yazidil Kəbi. Ömər İbni Yazidil Kəbi. Yazidi Kəbinin oğlu Ömər. Bu Ömər. Sonra Ömər İbni Vahab Əs-Səqəfi. Muxtar Səqəfinin həmyerlisi. Ömər İbni Vahab Əs-Səqəfi. Uzun danışmıram. İbn Həcər Əsqalani təqribən bu kitabda, İsabə kitabında 35-ə yaxın Ömər adı gətirir. Peyğəmbər sahabəsi. 35-ə yaxın Ömər adında Rasulullahın sahabəsini gətirir. Sənə vəhiy mi gəlibdir ki, Həzrət Əli şahının adını bu Ömərə görə qoyubdur? Qardaş, bu 35 dənə Peyğəmbər sahabəsinin içində Ömər adında şəxslər olub. Bu bir. İkincisi, Əli əleyhissalamın atasının adı nə olubdur? Əbu Talib onun künyəsidir. Çünki Talib, Əbu Talib Talibin atası deməkdir, künyəsidir. Əli əleyhissalamın atasının adı, Əbu Talibin əsl adı olub İmran. İmran sözü Ömər sözündəndir. İmran sözü ərəb dilində, ərəb lüğətini bilən, ərəb qrammatikasını bilən insan dərhal mənim dediyimi başa düşər. İmran sözü orada Ömər sözündəndir. İmran sözü, Ömər sözü İmran sözündən götürülübdür. Yəni, bir növ belə desək, Həzrət Əli Əleyhissalamın atası Əbu Talibin adı olub Ömər. İmran sözündən götürsək, atasının adı olub Ömər. Həzrət Əli Əleyhissalam öz uşağına atasının adını məhər qoyanmazdı. Sən hardan iddia edirsən ki, Ömər İbni Xəttabın adını qoyubdur? Sən bu hilə ilə nə eləmək istəyirsən, qardaş? İstəyirsənsə Ömərin haqq olduğunu sübut eləyəsən, get Qurandan ayə gəti. İstəyirsən Ömərin haqq olduğunu sübut eləyəsən, get Peyğəmbərdən hədis gəti. Adlarla, zatlarla cəmatı alladıb, bu skaskalar, nağıllar danışmaqla bir yerə gəlib çıxmaq olmaz. İbn Həcər Əsqalaninin Əl-İsabə kitabına gedin, baxın. Kitab ki, Əl-İsabə fi mərifəti səhabə kitabın adı. Sahabələr haqqındadır. Təqribən 35-ə yaxın burada İbn Həcər Ömər adı gətiribdi. Sonra Əbu Bəkir adı. Qardaş, Peyğəmbərin sahabələrindən birinin adı. Əbu Bəkir Ənəsi. Əbu Bəkir Ənəsi. Bunun adı nədir? Bu Əbu Bəkir Ənəsidir. Əbu Bəkir Ənəsi deyil axı bu. Bu bir sahabə. Sonra Əbu Bəkir İbni Şuubil Leysi. Əbu Bəkir İbni Şuubil Leysi. Şuubil Leysinin oğlu Əbu Bəkir. Bu ikinci sahabə. Peyğəmbər sahabəsidir. Əbu Bəkir İbni Həfs. Həfs oğlu Əbu Bəkir. Əbu Bəkirin dədəsinin adı nədir? Osman. Əbu Bəkir İbni Əbi Quhafə. Əbi Quhafə Əbu Bəkirin dədəsinin künyəsidir. Əbu Bəkirin dədəsinin qardaş əsl adı Osmandır. Əbu Bəkir İbni Osman. Əbi Quhafə Əbu Bəkirin dədəsinin ləqəbidir. Sonra Əbu Bəkir İbni Fəhs. Təqribən həmin bu kitabda İbn Həcər Əsqalani 31-ə yaxın Əbu Bəkir adını, 31-ə yaxın Əbu Bəkir adında Peyğəmbər sallallahu sahabəsinin adını gətiribdi. Əbu Bəkir İbni filan kəs, Əbu Bəkir İbni filan kəs. İndi sən bu 31 nəfərin içində
Hansı dəlilə əsasən deyirsən ki, Əli İbn Əbu Talib uşağının adını bu Əbu Bəkirə qoymuş, görə qoymuşdu. Sən məyər əlini Quran-ı Kərimə basıb buna and içə bilərsən? Bu Əbu Bəkir adının oğluna qoyulması. İkincisi, Osman. Üçüncüsü, Osman. Qardaş, sizin Osmanınızın adı Osman İbni Əffandır. Sizin Osmanınızın adı. Yəni, Əbu Zeyhkinin Osmanlarının adı, Vahabilərin Osmanlarının adı Osman İbni Əffandır. İndi Həzrəti Əli, Həzrəti Abbas əleyhissalamın qardaşının adını Osman qoymuşdu. İndi mən o Həzrəti Əlinin sözünü gətirməmişdən qabaq, qoy hələ İbni Həcər Əsqalaninin Osman adındakı sahabələrin adını deyək. Osman İbni Məzun, Peyğəmbər salavatullahın gözəl sahabələrindən biri, Allah ondan razı olsun. Bunun dünyasını dəyişməsində döyüşlərdə şəhid oldu Osman İbni Məzun. İmam Əli əleyhissalam aylar, neçə aylar hədisdə var ki, İmam Əli əleyhissalam bu Osman İbni Məzun'un ölümünə ağladı. Ki, mən qardaşımı itirdim. Həzrəti Əli əleyhissalam bunun ölümünə o qədər ağlayıbdı. Osman Məzun oğlu. İkincisi, Peyğəmbərin başqa sahabəsi Osman İbni Huneyf. Osman İbni Huneyf. Peyğəmbərin başqa bir sahabəsi. Sonra, və Osman, bu da sahabədir. Osman, Əbu Bəkirin atası. İsabə kitabında gətirib İbn Həcər Əsqalani. Osman, Validu Əbi Bəkir. Əbu Bəkirin atası Osman. İndi qardaş, hər şeyi qoyuram qırağa. Osman İbni Əffan, Osman İbni Əffan xəlifələri Osmandır. Osman, Əbu Bəkirin dədəsinin adı Osmandır. Ən azından onlar tərəfdən iki Osman qoyuram böyür-böyürə. Əbu Bəkirin dədəsi Osman, bir də bunların xəlifəsi Osman. Bu ikisinin arasında əllərini Quran-ı Kərimə basıb and içib deyə bilərlər. Həzrət Əli buna mı görə qoymuşdu, yoxsa buna mı görə? Hətta heç o ikisinin arasında and içib deyə bilməzlər ki, Əli evladının adını buna görə qoymuşdu. Burada da təqribən İsabə kitabında İbn Həcər Əsqalani burada da təqribən 31-35-ə yaxın Osman adında Peyğəmbərin sahabələrini gətirmişdi adını. İmam Əli əleyhissalama, bizim hədisdə bu, İmam Əli əleyhissalama sual verdilər uşağının adını Osman qoyanda ki, ya Əli, uşağın adını niyə Osman qoydun? İmam orada bir dənə söz dedi. Li əhya ismi əxi Osman ibni Məzun. İstədim ki, qardaşım Osman Məzun oğlunun adını yaşadam. O ağlamışdı ha İmam əleyhissalam dünyasını dəyişəndən. İndi qardaş, sən bu qədər adların içində Peyğəmbər sallallahu aleyhi və alihin bu qədər salih sahabələri olub Ömər adında. Peyğəmbərin bu qədər salih sahabələri olub Osman adında. Peyğəmbərin salih sahabələri olub Əbu Bəkir adında. Sən bu qədər sahabənin içində necə iddia edib deyirsən ki, Əli oğlanlarının adını bunlara görə qoymuşdu? Sənin yəni buna xüsusi bir dəlilin varmı ki, Əli oğlanlarının adını bunlara görə qoymuşdu? Bu bir. İkincisi odur ki, sizin öz kitablarınızda Səhih Buxarədə Həzrəti Əli əleyhissalamın bu insanlarla müxalifətçilik elədiyi haqqında hədisləriniz var. İmam bunlarla müxalif olduğu halda heç imam niyyət eləyib uşaqlarının adını bunlara görə qoyarmı? Məsələ, beyyət məsələsində Buxarədə gəlir ki, Həzrəti Əli deyir Əbu Bəkirə simarış göndərir ki, Səhih Buxarədə hədis, mən yəni istəsəz nömrəsində bax deyərəm. Deyir, Əbu Bəkir deyir ki, axşam bizə gəl, mən sənə beyyət eləyəcəm 6 aydan sonra. Həzrət Əli evinə çağırır Əbu Bəkiri. Deyir, Ömər Qadir deyir ki, Həzrət Əli deyir ki, Əbu Bəkirə tək gəl. Buxarı yazır bunu. Deyir, niyə Əli deyir, Əbu Bəkirə deyir tək gəl? Deyir, kərahiyyətən li məhzəri Ömər. Çünki Öməri görməyə nifrət eləyirdi. Bu hədis Səhih Buxarədədir. Kərahiyyətən li məhzəri Ömər. Çünki Öməri görmək istəmirdi Əli ibn Əbu Talib. Kərahiyyət nə deməkdir? Məkruh sözündəndir. Bəyənmirdi, xoşlamırdı. Kərahiyyət sözünün bir mənasında irgənilən, nifrət edilən. Məkruh yəni Allahın nifrət elədiyi, bəyənmədiyi deməkdir. Öməri görmək istəmirdi, nifrət edir. İnsan nifrət elədiyi bir şəxsin adını, şahının adına qoyarmı? Yox. İndi bugün gəldik bizim dövrümüzə. Niyə bu günləri şiələr şahlarının adını Ömər, Əbu Bəkir, Osman qoymurlar. Bunun da açıqlaması budur ki, imamların huzurda olduğu dövrdə, yəni imamların yaşadığı dövrdə
birinin adını Ömer qoysaydılar, birinin adını Əbu Bəkir, Osman qoysaydılar, zehinə, təsəvvürə bunlar gəlmirdi. Niyə? Çünki o qədər Əbu Bəkir, Ömer adı qədimdən var idi, çox idi. Kimsə şu an, məsələn imamların sahabələrinin içində Muaviyə adında imamın sahabəsi var, Muaviyə. Salih bir insandır. İmamların sahabələrinin içində Muaviyə adında sahabələr var. İndi o sahabənin adı Muaviyə qoyulubdur, bu Muaviyəyə görə Əbu Süfyan oğlu. Yox. Muavi adında salih sahabeler bu gün niye koyulmur? Çünkü bu günleri Əhl-i Sünnə o adı o kadar şirdifdir ki, Əhl-i Sünnə tarafı o adı o kadar mübaliğe eləyib, daha gətirib, təbliğ eləyib, o həddə gətirib, çatdırıbdır ki, bugün bir kəs şuanın adını Ömer qoysa, dərhal zehinə o Ömer gəlir. Bugün bir kəs şuanın adını Əbu Bəkir qoysa, dərhal zehinə o Əbu Bəkir gəlir. Bugün bir kəs şuanın adını Yezid qoysa, dərhal, axı bütün insanlar, bizim bütün insanlarımız Yezid deyən kimi kimin cəmatına alınan dərhal nə gəlir? İmam Hüseyin Aleyhisselamın qatili Yezid. Amma halbuki Yezid adında çoxlu salih insanlar olubdu. Ona görə də şiələr bu günləri o adlardan istifadə eləmir. Yoxsa özü özlüyündə o adlardan istifadə etməyin eybi yoxdur. Niyə? Çünki o adı daşıyan salih insanlar da olubdu. Eyni o Peyğəmbərin sahabələri kimi, Osman adında, Ömər adında, Peyğəmbərin oğulluğu Ömər. Rəbibun Nəbi olan Ömər, hansı ki salih insan olub Ümmü Sələmənin oğlu. Ona görə də onların iki iddiası ki, sual verdin ki, deyirlər ki, bunlar pis adam olublarsa da, niyə Əli bunlara oğlanların adını qoyub? Bax, elə geçsinlər, İbn Həcər Əsqalaninin Əl-İsabə fi Mərifəti Sahabə kitabını oxusunlar, görsünlər ki, Əbu Zeydin özü heç bəlkə də bilmir ki, orada 35 dənə Ömər adı var. Heç bəlkə də bunun özünün xəbəri yoxdur həmin kitabdan. Geçsinlər, oxusunlar, görsünlər ki, Peyğəmbərimizin gör nə qədər bu adda insanlar sahabəsi olubdur. Ona görə də belə inşallah biz bununla da elə isbat edirik ki, Həzrət Əli oğlanlarının adını qoyubsa da Ömər, Əbu Bəkir, Osman bunlara görə qoymubdur. Peyğəmbərin bu adını çəkdiyimiz işlərində olan salih sahabələrinə görə qoyubdur. İnşallah yəqin ki sualınıza bu qədər cavablandıra bildim. Elhamdülillah. Vəssalamu aleykum və rəhmətullah.